Azərbaycanda kolxoz və savxozların parçalanması fərdi təsərrüfatların vahid suvarma sistemlərindən bilgi istifadəsi zərurətini ortaya çıxardı. Bununla yanaşı suvarma kanalları vahid mülkiyyətçiyə məxsus olmadığından onların təmizlənməsi və təmiri məsələsi ortaya çıxdı. Nəticədə əkin sahələrinin suvarılmasında vaxtaşırı problemlər meydana gəlib. Hazırda Şəkidə 145.700 hektar kənd təsərrüfatı təyinatlı torpaqların 34.000 hektarında suvarma işi aparmaq mümkündür. Ərikər dəryaçası həmin ərazidə yaşayan 2500 hektara yaxın əkinə yararlı torpaq sahəsinin, mən deyədim, yalnız yaz aylarında bostan tərəvəz əkən istehsalçılara xidmət göstərməklə işin bitmiş hesab edir. Əslində isə həmin dəryaça 35-40 min hektara yaxın sahəni suvarılması üçün orada qurulmuşdur. Şəkidə dağ çayları suvarma üçün əsas su mənbəyi sayılır. Son dövrlərdə dağlara düşən yağıntının az olması sahələrin suvarılmasına öz təsirini göstərib. Nəticədə məhsuldarlıq aşağı düşüb. Suvarma işləri çox yüksək səviyyədə təşkil olunmalıdır ki, yayın cır-hacır dövrünə, su ehtiyatlarının yağmursuz dövrünə də o su bazaları sahələrin suvarılmasını təşkil eləsin və bitki susuzluqdan əziyyət çəkmədən inkişaf eləsin, proqnozlaşdırılmış məhsul istehsalına nail oluna bilsin. Ona görə də suvarma bu kontekstdə çox önəmli bir xəttdir və buna da dövlət daim maraqlıdır. Cari il ərzində bu sahədə yeni layihələrin həyata keçirilməsi gözlənilir. Belə ki, Əriçay su anbarı üzərində geniş şəbəkəli suvarma sistemi yaradılacaq. Bu şəbəkə vasitəsilə suvarılan torpaqlara daha 30 min hektar əlavə olunacaq. Anar Nağıyev, Məmməd Məmmədov, İmran Rəsulzadə, Şəki.